Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimətəl Bu şəriət nə sənin deyil, nə mənim deyil. Şəriət Allahın bəşəriyyəti nizamlamaqdan ötəri Peyğəmbərin vasitəsi ilə göndərdiyi ilahi qanundur. Sən də ona əməl eləməsən, bədbəxt olacaqsan, mən də ona əməl eləməsəm, bədbəxt olacaq. Və gedib o kəslərindən dostluq eləməliyik, o kəsləri tapmalıyıq ki, Allah-u Teala onlara nemət verir. Onlar peyğəmbərlərdəndir, siddiqlərdəndir, şəhidlərin cərgəsindəndir, salih insanlardır. Ulaika, həsuna ulaika rəfiqa, nə gözəldir onlarla dostluq eləmək, gedib onlarla dostluq eləmək lazımdır. Onlar kimlərdir? Zülmə etiraz eləyənlər. Əgər bu günləri Amerika Birləşmiş Devletləri fətva verirlər ki, siyonizmin öz haqlarını, hüquqlarını qorumaq haqları vardır, özlərini müdafiə eləmək haqları vardır, niyə görə əldə ində bu sözü Fələstin üçün demiblər, Qəzzə xalqı üçün demiblər? Məgər o xalqın öz balalarını, öz körpələrini, öz ailələrini qorumaq haqları yoxdurmu? Əgər Birləşmiş Millətlər Təşkilatı kimi bir qurum 4 dənə qətnamə Azərbaycan torpaqlarının boşaldılması üçün, qeydi şərtsiz boşaldılması üçün qətnamə qəbul edir, Ermənistan kimi cılız-dılğır bir devlet, əgər bu böyüklüyündə bir təşkilatı hesaba almırsa, deməli dünya böyük təhlükə ilə üz-üzədir. Bütün müsəlmanlar siyonizmin təhlükəsi altındadır. Heç kəsin canı, qanı, malı, balası bunların şərdindən amanda deyil. Quran-ı Kerim buyurur ki, Lən yərda ənkəl yəhud və lən nəsara hətta tətəbi əmilətəhu. Ya Peyğəmbər, dönüb Yahudi də olsun, dönüb Xristiyan da olsun, Yahudilərlə Xristiyanlar səndən razı qalmayacaqlar. Yəni, dönüb bunlardan da olsun, bir adam dönüb bunlardan da olsun, bunlara xidmət eləmək, Səddamdan artıq bunlara xidmət olmaz ki. Qəddafidən artıq bunlara xidmət olmaz ki. Vəhşicəsinə cəhənnəmə vasil elədilər bunlar. Yəni, bunlar özlərindən olsun da, səndən, məndən, müsəlmandan razı qalmaz da. Hələ biz Əhl-i Beytin Allah tərəfindən nə qədər mübarək bir vücud olduğunu anlaya bilmirik. Hələ din davası ilə dən davası ayırt olunmayıbdır. Din davasını kim eləyir, dən davasını kim aparır. Hələ bu ayırt olunmayıbdır. Bax, ondandır ki, bizim ruhaniyyətimiz zindana düşür, müdafiə eləyə bilmirik. Ondandır ki, ixtilaflar düşür, ixtilaflar həll oluna bilmir. Ondandır ki, ixtilafın meyillilik sürətlənir, ondan sonra da gəl ya İmam-ı Məhdi, aranmaz. Əgər Allahın dini, Allahın şəriəti, Allah Peyğəmbərinin əhl-i beyti, küfrün içində olan Yahudini, küfrün içində olan Nəsranini hidayət edirsə, biz görmərdəyik ki, bu dinin içində ola-ola nəuzubillah cəlalətə gedir. Bu dinin, bu məzhəbin, bu məktəbin içində ola-ola, əgər biz cəlalətə gediriksə, qal musibət aləmədir.